Yaxşı. Uşaqlar, bugünkü dərsimiz nədir? Heydər Əliyevin kəlamları. Heydər Əliyevin kəlamları. Yaxşı. Kim Heydər Əliyevin kəlamlarından əzbər deyər? Əzbər. Başlayaq Mədinədən. Mədinə de. Hər bir xalqın məsubiyyəti onun qürur mənbəyidir. Azərbaycanın çox şıqlı gələcəyi var. Mən həmişə fəxr etmişəm ki, mən Azərbaycanlıyam. Qəşək. Alqışlayaq Mədinəni. Başqa? Kübra de. Təhsil millətin gələcəyidir. Sonra? Ay, sağ ol. Başqa bilirsə? De. Mən həmişə fəxr edirəm ki, Azərbaycanlı. Əla, qəşəng. Sonra? Sonra? Zəhra, de. Mən həmişə onunla fəxr edirəm, bu gün də fəxr edəcəm. Necə ki, o Azərbaycanlı olduğu üçün fəxr edirəm. Sonra? Qəşəng. Fəhmi, de. Tələsmə, də tələsmə. Bir də de, bir də de. Ağıl olan yerdə zora ehtiyac olmaz. Ağız sağ ol, sonra? Adaləti, ədalətsizliklə tərif etmək olmaz. Ağız sağ ol, əla, qəşək. De. Ağın vətənin taliyi hər bir insan taliyinə çevrilmişdir. Ağız sağ ol. Sonra? Sonra, de azad. Biz öz özümüzün talihiyik. Ay, sağ ol. Qəşək, əla oldu. Başqa? De. Könül de. De könül. Bir daha yüksələn bayrağımız elməz. Hə, ay, sağ ol. Yaxşı. Zəhra de. Mən həmişə fərq etmişəm. Bir də fərq etmişəm ki, mən Azərbaycanlıyam. Ay, sağ ol. Həsən de. Xalq dövlət, bütün dövlət xalq uzmanlıdır. Qəşək. Sonra? Bəsdir, əla. Sağ olun. Sağ olun, sağ olun.